Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Zelenski Türkiyədən Azov komandirləri ilə qayıtdı. Azovstalın 5 müdafiə komandiri Vladimir Zelenski ilə birlikdə Türkiyədən Ukraynaya qayıdıb. Konkretas xəbər verir ki, bu barədə Ukrayna prezidenti Vladimir Zelenski Telegram kanalında məlumat verib. Biz Türkiyədən vətənə qayıdırıq. Ukraynalı əsgərlər nəhayət ailələrinin yanında olacaqlar, deyə Zelenski bildirib. Qeyd edək ki, Azov döyüşçüləri 2020-ci ilin sentyabrında Rus əsirliyindən azad ediliblər. Lakin Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın vasitəsilə bağlanmış müqavilənin şərtlərinə görə 5 Ukraynalı komandir müharibənin sonuna qədər tam təhlükəsiz şəraitdə Türkiyədə qalmalı idi. Ancaq görünür, prezident Zelenski Türkiyəli həmkarını onları evlərinə buraxmağa razı salıb. Azov rəhbərlərinin Türkiyədən Ukraynaya qayıtması mövcud razılaşmaların şərtlərinin pozulmasıdır. Bu sözləri Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Azovçuların liderlərinin Türkiyədən Ukraynaya qayıtması mövcud razılaşmaların şərtlərinin birbaşa pozulmasından başqa bir şey deyil. Üstəlik bu halda şərtləri həm Ukrayna, həm də Türkiyə pozub, Peskov bildirib. Kreml sözçüsü əlavə edib ki, batalyonun rəhbərlərinin Türkiyədən Ukraynaya köçürülməsi barədə Rusiyaya heç kim məlumat verməyib. Bu barədə bizə heç kim məlumat verməyib. Razılaşmanın şərtlərinə görə Azov liderləri münaqişə bitənə qədər Türkiyə ərazisində qalmalı idilər. Qeyd edək ki, Türkiyəyə səfərdən geri qayıdan Ukrayna lideri Maripolu müdafiə edən əfsanəvi Azov batalyonunun rəhbərlərini özü ilə Ukraynaya apardığını elan edib. Şərtlərə görə isə əsirlikdən azad edilən Azovçular müharibə bitənə qədər Türkiyədə qalmalı idi. Rusiya sülh məramlarının Həçəri çayı üzərindəki körpüdə Azərbaycan bayrağına qarşı etdiyi hörmətsizlik Azərbaycan ictimaiyyəti, habelə sosial şəbəkələrdə vətəndaşlar tərəfindən geniş şəkildə müzakirə edilir. Xüsusilə Rusiya Xarici İşlər Nazirinin sözçüsü Maria Zaxarovanın dili ilə Kremlin Laçın postunu açın çağırışı ardından 15 iyunda Laçın postunda Rus hərbistlərinin Azərbaycan bayrağına qarşı davranışı cəmiyyətdə ciddi narazılıq yaratdı. Düzdür, Rusiya sülh məramları bundan öncə də bir çox negativ hallara yol verib, lakin 2 il yarım ərzində bu cür qaba rəftarla gündəmə gəlməmişdi. Maraqlıdır, nə baş verdi ki, Ruslar bayrağımızı yerə atdılar? Moskvadan Laçın dəhlizi ilə bağlı çağırış niyə indi gəldi? Rəsmi başı Kremlin çağırışlarına və bayrağımıza qarşı edilən hörmətsizliyə necə cavab verəcək? Mövzu ilə bağlı Global İnfo-da danışan politoloq Elxan Şahinoğlu deyib ki, Rus hərbistlərinin Azərbaycan bayrağının dirəklə bir yerdən qoparılaraq aşırması əslində Kremlin ölkəmizə qarşı növbəti təxribatıdır. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova 6 iyul açıqlamasında demişdi ki, Moskva Laçın dəhlizinin blokadaya alınmasından son dərəcə narahatdır. Bu, üçtərəfli razılaşmalara ziddir. Rusiya sülh məramları vəziyyətə yerdəki proseslərə uyğun və üçtərəfli bəyanatlar çərçivəsində reaksiya verəcək. Görünür, verdikləri reaksiya bayraq dirəyimizin sökülməsi oldu. Zaxarovanın açıqlamasından bir gün sonra bayraq dirəyimizin aşırdılması görüntüsünün yayılması təsadüfi deyil. Mümkündür ki, elə bu istiqamətdə tapşırıq məhz Kremldən gəlib. Politoloq hesab edir ki, Rusiya bayraq dirəyimizi sökməklə, dövlət simbolumuza hörmətsizlik etməklə yanaşı, Azərbaycanın öz ərazisində qayda qanun yaratmaq hüququna da qarşı çıxmış oldu. Rusiya Azərbaycanın Qarabağın tamamına nəzarəti bərpa etməsinə mane olmağa çalışır. Azərbaycan Xarici İşlər Nazirliyi və Müdafiə Nazirliyi bu təxribata bəyanatla cavab verməli, Rusiyanın ölkəmizdəki səfiri Xarici İşlər Nazirliyinə çağırılaraq ona etiraz bildirilməlidir. Azərbaycan erməni icması ilə dialoqa hazırdır. Təbii ki, söhbət ölkə konstitusiyası və qanunları çərçivəsində aparılacaq konstruktiv dialoqdan gedir. Rəsmi Bakı bu günə qədər bir neçə dəfə erməni icmasına dialoq təklif edib. Hətta Milli Məclisin deputatı Ramin Məmmədov Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlər ilə təmaslar üzrə məsul şəxs qismində mart ayında ilk görüşdə keçirib. Azərbaycan bununla bir daha göstərdi ki, erməni əsilli vətəndaşları ilə dialoqa açıqdır. Bundan sonra Prezident Administrasiyası səviyyəsində iki dəfə dəvət olsa da təəssüf ki, qarşı tərəf bunu qəbul etməyib. Aydın məsələdir ki, reinteqrasiya prosesinin istənilən səviyyədə getməməsinin, dialoqun qurula bilməməsinin əsas səbəbi Azərbaycan ərazisindəki qanunsuz silahlı birləşmələrin tərksilah edilməməsidir. Buna görə də ilk öncə qanunsuz silahlı birləşmələr tərksilah edilməlidir.
Azərbaycan heç bir halda öz ərazisində başqa ölkənin hərbçilərinin və qanunsuz silahlı dəstələrin qalması ilə barışa bilməz və barışmayacaq. Bu gün ölkəmizin içində antiterror əməliyyatı aparmaq üçün imkanları və hüquqi bazası var. Müqayisə üçün deyim ki, Rusiya Dağıstan, Çeçenistan da başda olmaqla öz ərazisində qanunsuz silahlı birləşmələrə qarşı antiterror əməliyyatı keçirib. Bu proses bu gün də davam etməkdədir. Bundan başqa Rusiya terrorla mübarizə adı altında Suriyada, Fransa, Mali, Burkina Faso və digər ölkələrdə, ABŞ isə uzun illər İraqda, Əfqanistanda əməliyyatlar keçirib. Rəsmi Bakının indiki məqamda Xankəndi və ətraf ərazilərdə antiterror əməliyyatı keçirməsi onun təbii və beynəlxalq hüquqi haqqıdır. Separatçılar Bakının dialoq təklifini bloklayacağı və reinteqrasiya prosesinin qarşısını alacağı təqdirdə Azərbaycan antiterror əməliyyatları ilə onları təchizlah edib zərərsizləşdirə bilər. Antiterror əməliyyatlarını zəruri edən bir digər məsələ də şübhəsiz ki, böyük qayıdış və yenidən qurma prosesidir. Artıq böyük qayıdış siyasəti çərçivəsində məcburi köçkünlərin Qarabağa və Şərqi Zəngəzura köçürülməsinə başlanıb. Separatçıların Qarabağda olması onların həyatı üçün təhlükədir. Düzdür, onların həyatı üçün bütün tədbirlər görülsə də, separatçıların təxribatlarını intensivləşdirmələri antiterror əməliyyatlarını zəruri edir. Azərbaycan vətəndaşlarının təhlükəsizliyini təhdid edən istənilən addıma göz yumulmayacaq. İkinci dəfə dinc əhalinin silahlı terrorçularına çevrilməsinə imkan verilməyəcək. Rusiya Kırımda döyüşlərə hazırlaşır, şok gəlişmə. Rusiya qoşunları Kırım ərazisində mümkün hərbi əməliyyatlara hazırlaşır. Konkretas xəbər verir ki, bu barədə iyulun 8-də Ukrayna Müdafiə Nazirliyinin Hərbi Media Mərkəzinin Telegram kanalında məlumat dərc olunub. Ukraynalı hərbçilərin məlumatına görə, Rusiya qoşunları Yarımadanın şimal, qərb və şərq hissələrində ərazinin möhkəmləndirilməsini həyata keçirirlər. Həmçinin onların fikrincə, Kırım İsmusların mühafizəsini gücləndirir. Azov və Qaradənizdə Rus qoşunları öz gəmilərinə və donanma bazalarına hücumların qarşısını almağa yönəlib. İyulun əvvəlində Rusiyanın Krasnodar diyarından Kırım körpüsünün girişində tıxac yaranıb. İyulun 3-də növbə 13 kilometrə çatıb. İstirahətə gedən rusların yoxlanma üçün gözləmə müddəti 5 saata yaxın olub. Yüzlərlə yük maşını növbə gözləyib. Ukrayna Prezident Aparatının rəhbərinin müşaviri Mikhail Podolyak bildirib ki, bu yolla Rus qoşunları insanlardan canlı qalxan kimi istifadə edərək körpünü dağıtmalardan xilas edib. Ukraynanın NATO-ya daxil olması mümkün deyil. Latviya. Münaqişə zamanı Ukraynanın NATO-ya qəbulu mümkün deyil. Axaras xəbər verir ki, bunu Latviyanın Almaniyadakı səfiri Alda Vanak deyib. Bu, NATO-nun şərq cinahını necə daha yaxşı qoruya biləcəyimizə və Ukraynanın NATO-ya qəbul olunacağına dair aydın mesaj göndərməli olan tarixi bir samit olacaq, deyə səfir bildirib.